Olub ki, belə uzun zaman vaxt keçirdəsən havalimanında və darıxasan. Həmişə də darıxırsan. Çünki tanımadığın bir mühit, tanımadığın bir insanlar əhatəndə var və hamı yorğun olur bu müddət ərzində. İstər-istəməz nə qədər musiqiyə qulaq asacaqsan, nə qədər oyun oynayacaqsan, hətta telefondan keçirsən, deyirsən ki, əşi, yox, açın, biraz kompüterdə də oynayayım, bəlkə biraz fərqli bir şey. O zaman sənin üçün bir xəbərim var. Artıq havalimanında belə bir proqramlar var ki, Rəşad, sən vaxtını daha səmərəli keçirə bilərsən. Məsələn, özünlə kitab götürməmsənsə oxumağa, həmin o proqram vasitəsilə orada hekayələr çap olunub. Həmin hekayələri götürürsən, oxursan və çox özəl vaxt keçirsən şeylər, hekayələr. Hətta, belə deyim, kağızın çap vasitəsi olur. Bəli, çap olmuş formada oturub oxuya bilərsən yəni. Növbəti səfərdə mütləq gələk, sınaqdan keçirək. Əgər böyük şəhərlərdə yaşayırsınızsa, ictimai nəqliyyat vasitələrinin tıxaclarda necə cansıxıcı olduğunu bilirsiniz. Avropada bu darıxdırıcı hadisənin qarşısını almaq üçün yeni sistem yaradılıb və sürətlə yayılır. Hekayə maşınları. Fransız bir komanda Shock Edition adını verdikləri qurğuyla sərnişinlərə məşhur yazarlardan qısa hekayələr təqdim edərək onlara maraqlı vaxt keçirməyə köməkliyi göstərir. Bu yeni sistem həm də ağır kitab daşımaq istəməyənlərin də işini asanlaşdırır və bir alternativ təqdim edir. Qurğudan 1, 3 və 5 dəqiqəlik müddətində hekayə seçmək mümkündür. Bununla yanaşı şeirlər də təqdim olunur. Shock Edition daxilində 600-dən artıq mətn saxlayır və onlar hər gün komanda tərəfindən artırılır və yenilənir. Hər yaş kateqoriyasına xitab edən sistemdə müxtəlif məzmunda hekayələr tapmaq tamamilə pulsuzdur. Adı çəkilən sistemin işləmə prinsipi və məntiqi maraqlı olduğu üçün digər ölkələrə də sürətlə yayılır. Bu sırada artıq İngiltərədə yer alıb.